2023-cü il 19-20 sentyabr lokal antiterror tədbirləri Qarabağda xalqımıza zərər vurmağa çalışan terrorçuların qeyrətli oğullarımız tərəfindən saxlanıldığı və terrorçuların müzəffər ordumuz qarşısında bir gün belə dayana bilmədən 23 saat 43 dəqiqə təslim olduğu tarixi zəfərlərdən biridir. Belə ki, qəhrəman igidlərimiz xalqımıza ziyan vurmağa çalışan terrorçuları bir gün çəkmədən təslim olmağa məcbur etmişdi. Biz isə bu uğurda canını və qanını fəda etmiş igidlərimizi unutmamalı, unutdurmamalıyıq. Sizə haqqında danışacağım qəhrəman isə lokal antiterror tədbirlərində fəal iştirak edərək şəhadətə yüksəlmiş 192 şəhidimizdən biri Elmin Rafətoğlu Qarayevdir. Elmin Rafətoğlu Qarayev 1993-cü ildə Ağdam rayonunun Üçoğlan kəndində anadan olub. 2007-ci ildə orta məktəbi bitirib. Həmin ildə də həqiqi hərbi xidmətə yollanır. Həqiqi hərbi xidmətini başa vurduqdan sonra müddətdən artıq həqiqi hərbi xidmət hərbi qulluqçusu kimi xidmət etməyə başlayıb. Ürəyindəki vətən sevgisi ilə 44 günlük vətən müharibəsində şücaət göstərmiş, sonra yenə xidmətinə davam etmişdir. 2023-cü il 19-20 sentyabr lokal antiterror tədbirlərində iştirakı isə Elmin Qarayevi ən yüksək zirvəyə ucaltdı. Terrorçulara qarşı mərd şücaət göstərən Elmin Rafətoğlu Qarayev 20 sentyabr 2023-cü ildə qəhrəmancasına şəhidlik zirvəsinə ucaldı.